Tərtərdə avtoyuma məntəqəsində uğurluğu olub. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən müəyyən edilib ki, hadisə Təzəkənd ərazisində icarə əsasında işlədilən məntəqədə törədilib. Bərdə rayon sakini Sərxan İskəndarov avtoyuma məntəqəsində olan avtomobildən 6000 manat dəyərində qızıl zinət əşyaları uğurlayıb. Sərxan İskəndarov şübhəli şəxs qismində saxlanaraq istintaqa cəlb edilib. Faktla bağlı araşdırma davam etdirilir.